Bismillahirrahmanirrahim. Qala aleyhisselam. Oradaki dediği niyetler, müminin niyeti üstündür əməlindən. Başqa rivayətdə illətin gətirir. İllət də budur ki, bir illəti deyil, li'annəl əməl rubbəmə kanə riyaən. Çünki əməl bəzi vaxtda riya olur. Və niyyətü xalisun, amma niyyət xalis olur. Niyyət çünki insanın qəlbindədir. Xalis olduğunu Allah o niyyəti əcr verir. Bəzi vaxtda mümin əməl eləyir, amma orada biraz riya da olur. Ona görə də savab yazılmır ona. Hətta riya eləyəndə günah deyilir. Bir hədisdə var, innəl müminə leyən bil zənbə. Bəzi vaxtlar mümin günahı niyyət eləyir. Dikkat edin, günahı niyyət eləyir. Günah eləmir, günahı niyyət eləyir. Fəyuharramu rizqohu. Onun ruzusu ona haram olur. Yəni, ruzusu azalır, belə deyək. Məhrum olur o həmin ruzudan. Hətta niyyət, mümin niyyət eləyəndə bir günah yazılmır, o bildik. Allah ədalətlidir. Amma bəzi vaxt o niyyət ona ruzusu neyir, azaldır. Bir hədisdə var, bir insan yaxşı işi, əmri, niyyət eləyəndə ondan gözəl iyi gəlir. Gözəl iyi gəlir. Və sağ tərəfdəki mələk sol tərəfdəki də deyər ki, göz qalq ilə dur ayağa, o gözəl işi niyyət eləyib, yəni savab yazılmış. Amma deyir, pis işi niyyət eləyəndə, o nəfsi çıxır ondan belə ki, muntinur rəx, yəni pis iyi gəlir ondan, yəni ufunat hissi gəlir. Onda da sol tərəf deyir ki, sağ tərəfdəki mələyə, deyir, deyən qına, o pis işi niyyət eləyib. Bir hədisdə var, əl-ibadə fələfə, ibadət üç cürə olar. Bir dəstə insanlar Allahdan qorxaraq ibadət eləyir, o qulların ibadət edir. Bir dəstəsi savab qazanmaq üçün ibadət edir, o ucaraların, yəni tazirlərin ibadətidir. Bir dəstə də Allahdan, Allah ibadət ilə onu sevərək, sevgiyə görə. Bir də azad insanların nə idi? İbadət. Üçü də caizdir, üçü də caizdir, halaldir, üçü də düz niyyətdir. Vahiyyə əfzəl ibadə. Çünki imam deyib, bu ən üstünlüdür. Hansı? Sevərəkdir. Demir, obusla batildir. Bəzi rivayətlərdə hubbəni yerinə şükrən yazılıb. Yəni, ibadət Allaha hubbən yox, sevgisinə görə yox, şükr etməyinə görə. Hə, o da var rivayətdə. O üçüncüsü hamısından yaxşıdır. Bir qəşəng bir rivayətdir və həm də həmçinin qaydadır, usulda da bu qeyd olunur. Baxın, bəzi vaxtda rivayətlər ya ki, deyil filan şey eləsin, 70 dənə haccın savabı sənə verilir. Və yaxud filan qədər sənə savab yazılır. Eləyirsən, eləyirsən onu, axırda görsən ki, məsələn, rivayət elə düzgün rivayətdir, düzgün nəql olunmuyor. Axırda başa düşsən, necə başa düşsən onu, ya imam zaman ağa zuhur eləyir, acı qafı acı olsun eləyir, ya zamanı onun imamı sənə başa sağa ki, bu rivayət bizdən deyir, bu düzgündür. Deyir, mən bələqahu hər kəsə yetişə, fəvabun min Allah. Allahdan bir savab yetişə falan əmələ görə. Ələ əməli. Fə əmilə zəlik, o da o işi görə. Ələ əmələ, zəlik ələ əməl. İltimas edə zəlikə savab, o savabı qazanmaq üçün, götürmək üçün. Utihi. O savab ona veriləcək Allah tərəf. Və illəm yəkun əl-hədif kəmə bələqə. Baxmayaraq ki, o hədis necə ki var, ona yetişməyib. Diqqət edəcəyiz. Məsələn, 50 dəsə namazın savabıdır, yazıb orada 1000 dərdir məsələn. Amma yazacaq Allah ona savab yazacaq. Niyə görə? Onun niyyətinə görə, onun əməlinə görə. Və bu söhbət ondan gelmir ki, bir nəfər deyə ki, insan bir rəy eləyə və o rəy əsasında əməl eləyə insan və sonra başa çəkib bir rəydir, düz gəlməyib. O, imam əvvəlcədən deyib ki, o günahdır, yalan danışdın Allaha. Hətta düz də gəlsə, uyğun da gəlsə hökmü vaqi ilə, imamın hədisi var ki, ləmtə ucar, əcir qazanmarsan, savab qazanmarsan, bu hədis, o hədisi aidiyyəti yoxdur, qətiyyən aidiyyəti yoxdur. İmam ə.səlam buyur, başqa babdır bu, deyir burada, bil-ixlasi yəkunul xilas. İmam ə.səlam buyurur, ixlasla xilas olur insan. İxlas olduq, xilas olacaq. Tuba li mənə xiləsə lillahi əl-ibadə və dua. Xoş adam alınla ki, Allah üçün xalis eləyib, ibadətlə duanı. Bir hədisdə var, əl-əməlus əl-xalis əl-ləzi la turid ən yəhmədükə aleyhi əxadun illəllah. Əməl xalis o əməldir ki, sən ancaq Allahdan tərif gözləyirsən, başqasına tərif gözləmirsən. İmam ə.səlam buyurur, İnnəl əbdəllə yusalli rəqətin, bir bəndə gəlir ki, rükət namaz qılır. Yuridu bihima vəchəllah, özdə Allahın vəçhin, razılığın orada tələb eləyir o namazda. Fəyudxiluhullah bihima cənnə. Allah o ki, rükət namaza görə onu cənnətə daxil eləyir. Mən əzhərə linnəsi ma yuhibbullah. Hər kəs zahir elə insanlara o şey ki, Allah onu sevir, bir əməli yəni. Zahir elə insanlara. Və bəraz Allah bima kərihəh. Amma həmçinin Allahın istəmədiyi şeydə bariz eləyə, yəni aşkar eləyə Allahın da eləyə. Ləqiyə Allah və huvə maqid eləyə. Və Allahla görüşəndə Allah ona qəzəbli olacaq. Yəni o dünyada Allah ona qəzəbli olacaq. İyyəkə və riyaə.
çəkin riyadan. Fəinə mən əmələ li qeyrillahi, çünki o kəs ki Allah üçün yox, başqası üçün əməl eləyə. Vəkkələhullah ilə mən əmələlləhu. Allah onu vəkil eləyər, o kəsə ki sən onun üçün əməl eləmişsən. Onu səni verər ona, onun əlinə yadır. Ged ondan səbəb ol. Kullu riyayin şirk, hədisdir. Hər riya şirkdir. Mən qana zahiruhu ərcəh min batini. Hər kəsin zahiri daha üstün ola batinindən. Xaf və mizanuhu. Onun tərəzisi yüngül olar o dünyada. Çox onun əməli çox az yani qəbul olar. Çox az əməli qəbul olar. Allahın Rəsulu buyurur: "İttaqullaha, çəkinin Allahdan və iyyakum var-riya, çəkinin riyadan, fə innahu şirkun billah." Çünki Allaha şərik qoşmaqdır. "İnnel murai yud'a yawmal qiyama bi arba' asma." Çünki riya eləyən qiyamət günü 4 adla onu çağırarlar. Ya facir, ya kafir, ya qadir, ya xasir. Ey ziyan görmüş, ey qadir. Habita ameluka, ona deyirlər sənin əməlin həbt olub, məhv olub. Və batala əcruk, əcrün batıl olub. Və la xilafə ləkə liyom. Və la xilaqə ləkə liyom. Sənin payın yoxdur bu günləri. Fəltəmiz əcrəkə, tələb elə öz savabıvı, əcruvi, minmən kunt ta'məl ləhu. O kəsdən ki, sən onun üçün əməl edirdin. Murayinin 3 dənə əlaməti var. Buyurur. Riyakarın 3 əlaməti var. Yan şutu eza ra'an nas, insanları görəndə sevinər, qəşəng ibadətə gələr, yəni qüvvətlənər ibadəti. Nəşdirlər də ona, yəni hal olar. Və yaksulu və tənbəllik edər eza kana vahda, tək olanı tənbəllik edər, namazı yaxşı qılmaz. Və yuhibbu ən yuhmədə fi cəmi umurihi və sevər ki, onu hər işdə tərifləsinlər. Bu riyakarın nə idi? Əlamətidir. Quran ayəsidir. İmam Sadiq əleyhissalamdan soruşdular, bu ayə nə demək istəyir? Fəla tuzakku enfusakum. Özünüzü paket çıxarmayın. Özünüzə yaxşılan bilməyin. Qalə imam cavab verir. Qavlur racul. Bir kişi, məsələn, gəlib nə deyə? Bu söz deyə. Sallaytul barixə. Dünən namaz qıldım. Axşam namaz qıldım. Asumdu əmsə dünən oruç tutdum və nəhvəzə. Bunlar deyə özünü tərifləyir. Allah deyə bu işi görmə qinə. Ani rəculu ya'malu şeyə minəl xeyr. Bir kişi bir şey soruşlar imamdan ki, bir kişi bir xeyir görür. Fə yarahu insan, onu bir insan görür. Fə yusurruhu, o da görür ki, onu baxırlar, sevinir o. Onu sevindirir bu iş. Ya, cəmaat mənə gördü ki, mən namaz qıldım. Qalə, la bəs, imam buraya eyb yoxdur. Eyb yoxdur, onu sevinmənin eyb yoxdur. Amma şərti var. Ma min ahadin illə və huvə yuhibbu ən yadhara ləhu finnas. Bütün insanlar istəyir ki, onun xeyr əməli insanlarda zahir olsun. Onun eyb yoxdur. İzə ləm yakun sənə qədəlikə lidəlikə. Şərti var. Əgər o əməli onlara xatir eləməsə, Allaha xatir eləməsə, eyb yoxdur. Sevinə biləriz. İmam Sadiq ələsəmdən soruşurlar. Firraculi bir kişi haqqında yadxulu fi salatihi. Namaza daxil olur. Fəyücəvvidu salatahu. Namazı qəşəng qılır. Və yuhassinuha. Rəcaən yəstəcir biha. Bəzu mənə yarahu ilə havahu. Bu ümidinə ki, kimsə gələ ona nəsə verə. Məsələn, onun hacətini eləyə. Leysə hada minər riya. Yəstəcir. İmam deyir, bir riyadan sayılmaz. Yəqin ki, bu riyanın yüngül növüdür ya. Niyyəti namaz qılmaqdır, amma deyir ki, cəmaat mənə mömin sayısın da, mən möminəm, mənə əmanət tapışırsın, yəni o niyyətlə deyir. Yəqin ki, başqa şeylər də vardır. Sirrən və alaniyyə. İbadəti sirdə eləmək üstündür ya, aşkarda. Əs-sadəqə fi sirri, sadəqə vermək gizlində əfzəl minə sadəqə fil alaniyyə. Aşkarda sadəqə verməkdən üstündür. Və qədəlikə və Allah ilə ibadə fi sirri. Həmsinin and olsun Allah'a da ibadət də sirdə əfzəl minə fil alaniyyə. Üstündür aşkarda eləmək. Deyir, nə yaxşıdır bir kişi qüsul ala, dəstəmaz ala, dəstəmazı yaxşı ala, sonra çəkilə kənara biraz cəmaatdan uzaqda ola ki, heç kəs onu görməsin və lükuda və səcdədə ola. Hər o şey ki, bax onun bir dədə qaydadır. Hər o şey ki, Allah onu vacib edib, qaydadır. Qullu ma faradallah aleykəm fə i'lanuhu əfzəl min israrihi. Hər şey ki, vacibdir, onu elan eləmək, aşkar eləmək, üstündür gizlin eləmək. Məsələn, xums versən, zəkat verirsən məsələn. Vacib namaz qılsın, cəmaat namazı, o aşkar eləmək. Və ma kana tatavvuan əmr şey ki, tatavvudi, yəni müstəhəbdir, fə israr. O, aşkar eləmək, gizlin eləmək. Əfzəl min i'lanihi. İsraruhu, onu israr eləmək, elandan daha üstündür. Yəni, aşkar eləmək. Gizlindir. Ət-təqiyyətun min dini və dini abayi. Bir də hədisi. Təqiyyə mənim dinimdir. Və mənim ata babamın dini. Bir yerdə ki, ölüm təhlükəsi var. Malı alacaqlar əlindən. Neyə və lazımdır? Haqqı demək inə. Kes bu tərəfə. Çünki haqqı haqqın istəyənlərin yanında deyərlər. Hər kəs bir də qəşən qaydadır. Bax, onu deyir. Mən şəhərən nəfsəhu bil ibadə. Hədisdir bu. Deməli, hədislər çoxsu qaydadır da məlum məsələ. Qaydalar bəzisə çoxsu hədisdən götürülür. Hər kəs məşhur eləsə özünü ibadətinə. Yəni, hamı deyir ki, bu dəhşət ibadət əlidir.
Fettahimuhu fi ala dinihi. Onu dininde ittiham edin. Deyim ki sen yaxşı mümin deyorsan. Sen hamıyı ibadette güclü tanıyorsun. Fe innallaha yakrahu şöhretel ibadet. Çünkü Allah sevmez ibadetin şöhretin. Ve şöhretel libas. Ve hepsi başka rivayette var. Libasın şöhreti. Kaşın giyini sence yani meşhur olasın. Yaxşı diyor. Ağzamul ibadə əcrən əxfaha. İbadetin en üstünü onun gizlisidir. Gizlincə eləmək. El iştihar bil ibadə reybə. İbadetle meşhur olmak reybədir. Fitnədir. Çaşqınlıqdır. Fil iktari minəl ibadə. İndi keçirib obisi baba ki orada deyir ibadəti çox admanız yaxşı idi. Fit tevrat məktub. İmam Sadıq Əzəm buyurur. Tevratda yazılmışdı. Ya Ya bina adam, ey adam evladı, teferrağli ibadeti. Mənim ibadet eləmək üçün ayrıca özü vaxt ayır qinan. Əmlə o qalbəkə qinan. Sənin qalbini, əgər belə eləsin, qalbini qina ilə dolduraram. Özü varlı hesab eləyərsən, hiss eləyərsən. Və lə əkiləkü ilə talibik. Və sənin öz tələbə vəkil qərar vermərəm. Yəni özüm verəcəm sənə nə lazımsın. Və aləyyə ənəsu dəfaqatək. Mənə vacib olursan, ehtiyacı ödəyəm. Və əmlə o qalbəkə xaufən minni. Və sənin qalbini öz qorxumdan dolduraram. Deyir İmam Səcid Aleyhisselam, Aleyhisselamın kitabını götürdü bir gün yazılarını. Baxdı ora, fənadır əfihi. Qal, sonra dedi. Mən yutiq və hada, thümmə yağməlu bihi. Deyir, kim bunu bacarar, kimin qüdrəti olar belə ki, hər gecə min ürkət namaz qalmaq. Sonra başladı əməl eləmək. İndəmə şiətü Aliyin, Aleyhisselamın şiəsi kimlərdir? Mən affə batnuhu, qarnı iffətdə olan, yəni hər şeyi doldurmur qarnına. Və fərcuhu, mömin fərcinin qulu olmaz. O fərzinin qulu olmaz mömin. Fərzi nədir? İffətlidir, zina eləməz. Vaştad da cihaduhu və cihadı güclü olar. Yəni çalışmağı, ibadətə çalışmağı o məndə. Cihad ibadətə çalışmaq. Və amilə li xaliqihi və əməl li xaliqi üçün və rəca savabahu və onun savabını ümid eləyə və xafə iqabahu və onun iqabından qorxa, əzabından qorxa. İqab yəni əzab. İmamdan soruşdular və mə xaləqtul cinnə vəl insə illə liyəbudun. Yaratmadım cinləri, insanları. Mən gələ onun üçün yarattım ki, mənə ibadət eləsinlər. Bu ayə barəsində فَقَالَ خَلَقَهُمْ لِلْعِبَادِ İmam buyurdu ki, yalnız ibadət üçün yaradıb bəndələri. قِيلَ deyildi imama خَصَّ أَمْ عَمَّ Hamıya aiddi ya xas adamlara aiddi bu. فَقَالَ لَا بَلْ عَمَّ Hamıya aiddi. Hamını onun üçün yaradıb. قَالَ رَسُولُ اللَّهُ كَفَى بِالْعِبَادَ شُغْلَ Allah Resulü buyurur, ibadət bir iş kimi kifayət eləyər. Yani bir insan ki ibadet edir, o özü böyük bir işdir. İnna aliyyən ma varad aleyhi əmran. Həlilə salamın qabağına iki dəyiş çıxanda kiləhuma lillahi rıdan. Özdə ikisi də Allahın razılığı olub orada, o əməldə. İllə əxədə bi əşəddihima alə bədənihi. O bədəninə ən çətin ağzını ona götürüb seçir. Bədəninə ən çətin nədir, onu seçir, ən ağırını. İkisi də savabdır, amma ən ağırını eləyib. Və qəd əətəqə əlfə məmluk. İmam Aleyhisselam min dənə qul azad eləyib, min kəddihi, min kəddiyyədihi, öz əlinin zəhməti ilə. Min dənə qul azad eləyib. Bir də qul da neçədir, neçə din ardı. Və qanı yusalli fil yavm və leylə və hər gecə gündüz əlf rəkə, min rükət namaz qalır. Bir hədisdə var, İmam Rıza aleyhissalam qanı qali ilə naum, çox az yatırdı. Kəfiru səhər, çox az, çox yuxusuz qalırdı, səhər vaxtı ibadət edirdi. Yuhyi əkthərə ləyalihi, gecəsinin çoxsunu dirildirdi. Gecəsinin çoxsunu diri saxlayırdı, ihya edirdi. Və qanı kəthiru səvm, çox oruç tuturdu. Və rubbəmə salla fi yomihi və leylətihi əlf rəkə. Və bəzi vaxtlar gecə və gün orta min rükət namaz qılır. Bəzi bablar var deyir, əməlin müdavimi yaxşıdır, yəni davamlısı yaxşıdır. Nəinki ildə bir dəfə durdun gecə namaz qılırsın, yox, hər gün gecə namaz qılmağa yaxşıdır. İmam Səccad Aleyhisselam buyurur, İnni lə uhibbu, mən sevərəm, istəyərəm ki, ən uqaddimə alə Rabbi, ki təqdim edəm Rabbimə və əməlin müstəvi, bərabər olan əməl, yəni həmə şey eləyəm onu. Bir hədisdə var, ma min şey yoxdur Allahın yanında bundan sevimli iş, nə? Əmələ idamə eləmək, baxmayaraq ki, azdır. İki rükət qıl, amma həmə şey qıl. Bir də rükət vətri qıl, amma həmə şey qıl onu. Allah üçün o sevimlidir. Bir hədisdə var, əgər bir kişi bir əməl eləmək istəyirsə, heç olmasa onu bir il eləsin. Sonra keçsin başqa əmələ, əgər istəsə. Niyə? Çünki o həmin ildə qədr gecəsi olur, ona görə. Heç olmasa o savabı yaz olsun əməli. Sonra bir bab da var, bab da budur. İnsan nə qədər ibadət eləsə, gərək özün müqəssir bilə. Fit taqsiri fil ibadə. İmam Musa Aleyhisselam buyurur, Əleykə bil ciddi, sənə vacibdir, çalış ki nə.
ولا تخرجن نفسك من حد التقصير ve nefsini haddi taksirden çıkarma gene. Ama şu özü günahkar ve ibadette az olan bilgine. Çünkü فَاِنَّ اللّٰهَ لَا يُعْبَدُوا حَقَّ اِبَادَتِهِ Çünkü Allah hakkını ibadet olmaz esvah. Herkes Allah hakkını ibadet eliye bilmez. Bir hadiste var. لَا تَسْتَكْثِرُوا كَثِيرَ الْخَيْرِ Çok hayri, çok bilmiyorsun. وَلَا تَسْتَقِلُوا قَلِلَّ الذُّنُوبِ Ve az günahı da az bilmiyorsun. Diye üç tane şey var. Beli sındırar. Bir kişi ki əməlin çok bile ve günahlarını yattan çıxar da ve rəyinə təəccüb edə. Öz rəyinə təəccüb elə. Deyək ki, mən tapmışam bunu. Fil ucub. O birisi de ucub o da riyadan, riya kimi bir şeydir. Allah vəhy eləyib Davuda. Avxalla ilə Davud. Nə deyib Davuda? Vəbəşiril mudnibin. Ey Davud, günahkarlara müjdə ver. İnni əqbalit tövbətəm. Mən tövbəni qabul edirəm onlardan. Və afu anizzəb və günahlara bağışlayam. Və əndiris siddiqin. Düz danışan siddiqlər, yəni möminləri də qorxut əzabdan. Onlara belə deyən. Allah yağcubu bi əmalihim öz əməllərini təəccüb eləməsinlər, üzb eləməsinlər. Fəinnəhu leysu abdun ansibuhu lil hesab illa hələkə. Çünki hər bəndə ki, nə qədər mənə ibadət eləsə də belə. Haqq hesabı onu qoyanda o həlak olar. Əgər onun ədalətinlə haqq hesabı eləsə o həlak olar. Allah heç vaxt heç kəs şükürünü tamamlaya bilməz. Onun hər bir nemətinə bir də şükür eləməlidir. Üstünə o şükür etdiyinə görə bir də şükür eləməlidir ki, ay Allah. Şükür sənə ki, mənə şükür eləməyə nimət vermisən. Sonra şükür sənə ki, sənə şükür eləməyi mənə başa salmışsan, ona da bir də şükür eləməlisən. Ta gedir bu sonsuz, qurtarmaq bilməyir. Bəs Allah heç kəs şükür eləyə bilməz. Deməli, Allah təbarəkə və təala Hazreti Musaya vəhy edir, ya Musa, mənə çox az şükür edirsən. Hazreti Musa deyir ki, ya Allah, mən necə sənə şükür edim ki, hər şükürə bir də şükür edim. Allah təbarəkə və təala buyur, ya Musa, bax, indi mənə əsl şükür et. Hədisdir, möminin özünə, bir insanın, bir kişinin özünə üzbələməyi dəlildir onun ağlının zəif olmaqlığına. Hər kəsə ki deyir, üzb daxil oldu, həlakə, həlak olar. Mən daxiləhul ucbu, həlakə, həlak olar. Sallallahu aleyhi ve sellem buyurur, üç tane şey var ki həlak edər insanı. Şuhun muta'a və həvan muttaba' və iqacabul mar' bi nəfsi. Şuh tamaha deyirlər, tamah, güclü tamaha deyirlər, şuh, laf güclü tamaha. İtaət olunmuş güclü tamah, yəni tamahı itaət edirsən, beli sındırar, havay həvəs ki onu da asıq etsən, o beli sındırar və özü bəyənmək, o insan belini sındırar. Soruşdular, imamdan bəndələrin ən xeyirlisindən buyurdu, əllədinə, o kəslərdir ki, idə əhsənu, o zaman ki, yaxşı iş gördülər, istəbşəru, bir-birini müjdə verərlər, və idə əsəu, günah eləyəndə istəxvaru. Günahlarını bağışlamaq istəyənlər. Bir hədisdə var, hər kəsi ki, savab iş sevindirə və günah iş onu narahat eləyə. O elə mömindir. Sevinmək olar, amma hər şeyin həddi huzur, özü bəyənmə. Bir hədisdə var, bir kişi namaz qılır və ona üzv daxil olur, qəfil. İmam cavab verir. Əgər namazın əvvəli düz niyyət olubsa, Allaha iradə eləyibsə, Allaha xatir eləyibsə, o ona ziyan vurmaz. Daxil olan şey ziyan vurmaz ona. Bir hədisdə var, əgər sıratdan keçmək haqdırsa, üzv niyə lazımdır onda. Sıratdan keçəsən nə olsa sən, üzv niyə çox qəribədir.